Anam sıçıyor. Arım ezildi sıçmaz. Anın Bəli dostlar, hamınız təkrardan xoş gəlmisiniz. Mən bunlar normal. Bu gün də söz sizlərlə birlikdə təkrardan. Nə edirik? Bu gün sizlərlə birlikdə gördünüz mü? Burada iPhone'um var. iPhone'umla həm mikrofonu yəni mənim üçün indirik. Mikrofondu. Qulaqcığımı tapa bilmirəm. Neçə gündə mən İrandaydım. Onun üçün onu tapa bilmirəm. Tək mikrofonum oydu. Və onu da tapa bilmirəm belə. Gördünüz mü? Gördünüz mü dostlar? Ona sizin zəng gəlmir? Yox. Sən gəlsə indi biz batdıq. Videonu tezdən çəkməli olacağım. Nə yazaydım mən? Bu gün dostlar sizlərlə biləyəm. Demişdim ki, dünənki videoda demişdim ki, İran yeməklərini dadmışdım. İndi onun ikinci videosudur. Düzdür, onlar gəlməsə də mən dedim ki, videosuz qalmayınız deyə. Mən bunu bir şeyin üstünə qoyum bir dəqiqə. Şinesi. Ah. Tam. Ana loka. Bak. Ah de. Burada bir tane yine Farsça nasıl şey yazılıp burada. Farsça yine nasıl şey yazılıp ama öz adı Dumle orijinaldı. Bir bunu atayım. Ananız kim? Erip bile. Baktınım. Metro var ha metro. Dost mola. Yine bir karamel var. Çok vanilla. Bağlam. Altı da biraz beyaz. Ben sonunda da bu var. Yalmanlarım. Şinka. Şinka ne doğru saatler noktalı biraz. Şimdi baxın, bu da əriyib bir-birinə yapışıb. Bunu atmışdım, tarmışdım. Daxtı ilə. Ama şəkildəki kimi deyil, pox kimi eləyiblər. İçinə baxmağınızı istəyirəm. Burada baxın. Köşe içində kanal şey, çay koyular bile. Çay girəmi. Çıxala koy. Ben bir su içeyim. Yoxsa əriyim gedəndə.
Buradan atama izleyirse atama ve birinci sınıf mühendisliği alanlar. Resmi sponsor Ananı sikim. Dilimi dişledim. Bonakua. YouTuberların istediği. Google. Sarfani 70 kapıya 3 litre. Onun için 3 litre 70 kapıya 3 litrelik. Bunu kodlandır CLS'ye yazandır. Ay çok tatlı. Vay.